Oslo mərkəzində, şəhərdə dəniz kənarında saunalardır bunlar. Belə saunalardır, bu tipli saunalardır. Demək, adamlar burada basen, vanna, parilka və sair və ilaxır. Və eyni zamanda da istəyənlər durub dənizə də düşə bilərlər, düşüb üzürlər. Belə bir maraqlı saunalardır. Bu şəkildə, bu halda. Və eyni zamanda hava günlüdürsə, özünü günə də verib qızarmaq olar. Günəş vannası qəbul eləmək də olar. Bu yay qış işləyir bu saunalar. Fərqi yoxdur. Ha yaydır, ha qışdır. Qışda üzməyi sevənlər çox görmüşəm burada. Düşürlər, dənizdə üzürlər eyni zamanda. Sauna, isti sauna və soyuq dəniz. İsti sauna, soyuq dəniz. Baxın, görürsüz. Eyni zamanda turistlər də gəlib burada. Çoxlu bunun dadını çıxardırlar. Onu da deyim ki, sauna baxın, odunla qızdırılır. Saunadakı gəmidə gəmi kimidir, fırlanır. Görürsən yerində fırlanır. Motor zad da var. Görürsüz, motor var gəmi kimi. Belə bir sauna. Maraqlı da. Qiymətindən amma xəbərim yoxdur, sözün açığı. Əndirəbadi bir istirahət növüdür. Bura Oslodur, bura Norveçdir. Hər qəribəliklərlə zəngin olan Norveç, Oslo, belə.